müəllimə. Sənə müəllimə. Yaxşı, sağ olun. Bugünkü dərsimiz... Hazırlaşmısınız mı bugünkü dərsimiz? Bəli. Bəli, bəli. Neydi dərsimiz? Bir dərs... Aha, lan daşı. Ne tapşırlar çıkmış? Bəli, bəli. Ne tapşırlar çıkmış? Bəli, bəli, bəli. Orada artık hem de dərsimiz olmuyor. Açın dəftərlərinizin tapşırlarınızı oluyor. Mənim dəftərim evde kaldı. Mən mənim dəftərim evdə qaldı. Bilirik. Və sən evdə nə istəyir? Mən mənim babam gildəyəmi. Yavaşlara mı bu əhmələrinizi? Mən mənim babam gildəyəmi. Hiç gözləməzdim. Çəyinə, buyur qızım. Sən oxu tapşırığına. Aydın müəllimə. Sizdən görüşmək ümidi ilə.
Sağ olun. Sağ olun, sağ olun müəllim.